Masazır qəsəbəsindən sizləri salamlayıram. Masazır qəsəbəsində gözəl bir həyət evimiz var satışda. Şəxsi özü üçün tikilmiş bir evdir. Mərtəbələr arası monolit beton, gördüyünüz kimi 200 burasında qarajı. Ev mükəmməl tikilib, sona qədər cid daşla, hətta evin iç divarları da qoşa daşdır. Sənətimiz var, çarşımız var, qanun notarius alqı-satqı olacaq. Evin qiyməti haqqında məlumat verirəm. Evin start ilkin qiyməti 195 min manatdır. Möhkəm tikilib, şəxsi tikilidir. Qarajdan üstü monolit betondur. Mərtəbə arası monolit betondur. BMM də 3 sotdadır. 3 sotda olması lap gözəldir. Qaraja giriş hissəsi burdandır. Burada yay üçün nəzərdə tutulmuş söhbətgahı var. Qaz, su, işıq var. Ünvanın haqqında dəqiq bir məlumat verir. Masazır qəsəbəsinin yeni 6 nömrəli məktəbə çox yaxın bir ərazidə yerləşir. Və keçməyimiz hava şəraiti istəyirək. Hamısını bir-bir göstərəcəm. İçərisinə daxil olmuşuq. Döşəmə qranit, altı isti döşəmə. Burada bizdə mətbəxdir. Mətbəxin tam şəklində göstərəm. Geniş mətbəx. Döşəmə buradadır. İsti döşəmədir. Burada bizdə yataq otağıdır. Bax belə bir yataq otağımız var. Pəncərələrin gözü çox sayda pəncərəsi var. Buradan minus birinci mərtəbəyə, mənfi birinci mərtəbəyə düşməyə şərait var. Oranda göstərəcəm. Hamam otağı tam təmiz. Aksesuarları danışırsa, kuruşda vermək mümkündür. Evin iç divarları 40 santıdır. Evin için hündürlüyü də 3 metr 40 santıdır. Gördüyünüz kimi işıqlı evdir. Şəxsi tikili ev. Axtarırsınızsa qaçırmağına dəyməz. Bu da qonaq otağıdır. 3 ədəd pəncərə ilə. Yerləşməsi haqqında bir daha məlumat verim. Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə çox yaxındır. Sənətimiz var, qanun notarius alqısı və minus birinci mərtəbəni göstərir. Buradan aşağı düşəndə əlavə köməkçi ərazi var burada. Buradan qaraja düşməyə imkan var və aşağısına belə bir boş, düz qaranlıq da aşağısına boş bir ərazisi var. Və qalxaq sizlərə sonuncu mərtəbəni göstərəcəm. Pilləkənlər qranitdən inşa olunub, betonda altı, möhkəm tikilib, keyfiyyətli tikilib. Bütün kommunalları var. Masazırın lap gözəl yerində yerləşir. 6 nömrə məktəbə yaxın bir ərazidə yerləşir. Otaq sayı çoxdur. Burada da yataq otaqlarını göstərim. Aşağıda bizdə qonaq otağı var, bir ədəd yataq otağı var, bir də mətbəx var. Bu da yuxarıda olan ikinci yataq otağıdır. Burada bizdə ikinci mərtəbəyə aid olan hamam otağı. Bu da bizdə digər yataq otağı. Otaqlar yekədir, böyükdür, genişdir. Kombi xəttlər hamısı çəkilir. Qiyməti haqqında bir daha məlumat verim. 195 min manat. Start qiymətli endirim olunacaq. Evə baxdıqdan sonra. Alana satana laf evi versin və buradan da birbaşa eyvana çıxışı var.